Özür dilerim edeyim. Hüsal Maharramov, Nuraloğlu. Siz aynı lisesində, saat lisesində maşı vurur. Valla ben tək yazımda deyil, ama deyilənə görə aynı ikisi vurur. Arası saat 8 radələni, 9 işləmiş saat belə də. Neçə gün komada qalmışsınız? Mən ikisi vurur maşın, ama 11 özümə gəlmişəm, değil mi? Ayrılmışsın 11. Ayrılmışam 11. Və 11-dən sonra 11-nə qədər və yaxud 11-dən bu günə kimi sizin dinləyənə qədər axtaran və dövlət orqanlarından, istər polisdən və prokuraturadan axtaran olub? Yox, dövlət orqanlarından axtaran olmayıb, yox. Heç kim gəlməyib? Heç kim gəlməyib, istəyən-giləyən olmayıb. Bəs siz özünüz güc işi xidmətinə, polisə şikayət edəmsiniz? Yox, mən özüm komad olmuşam, amma qardaşım gəl zəngiliflər, güc işi də zəngiliflər. Bir nə qədər polisində xəbərliklər, amma mənə heç maraqlanan yoxdur. Nə balinsada yatan müddətdə, nə bu 2-3 gün ərzində evə gəlmişəm, nə maraqlanan yoxdur. Heç kim maraqlanmır? Heç kim maraqlanmır, yox. Bəs belə sizin vurduqları yolda biz də olduq. Burada bir neçə dənə kamera var. Polislər kameraya baxış keçirdilər mi? Onda yaqın kameraya baxış keçirsələr, yaqın taparlar da, yaqın keçirməklər, tapanmırlar. Səbəb nədir? Niyə baxmırlar? Niyə sizə baxmırlar? Valla nə deyim? Gördüyünüz kimi kasıb adamım da kiraya qalıram özüm. Nə belə bir ölənlər üzrə rəhmət, atam rəhmətə gedib. Nə atam yox. Qardaşım xəstədir, yəni maraqlanan yox. Ya da yolu izi tanıyan yox, qohum əqraba yox ki, düşsün işlə maraqlansınlar. Adamınız olmadığına görə belə deyək? Ya mənim fikrim gəlir də, çünki bir dənə adicə yolda toyuq maşın vuranda polis gəlir vuranı tutur, aparır. Çünki mən 15 minə yaxın xərcim çıxıb polisiyə, 6 ayda işləməyə icazə vermirlər. İndən belə mən kiraya verəcəm, uşaqlarıma baxacam. Mən deyiləsi bir söz tapa bilmirəm, nə deyim mən? Bax, bizim televiziya vasitəsilə hansı orqanlara müraciət etmək istəyirsən ki, sənin bu məsələ və obyektiv baxsınlar və səni vuran adamı tapsınlar? Elə dövlət orqanlarına, elə polisədir, prokuraturasıdır. Ki olmasa tapsınlar, bundan başqa işlət istəmədim. Balinsiyə verdiyim xərcimi abi versin, borcumu xərcimi mən də verim də kiraya qalırım. Mən uşaqlar büyünlərim deyək, gələn var, sabah olmayacaq axı, sabah uşaqlar ac qalacaqlar. Söhbət, körp uşaqdır, iki dənə körp uşaq var. Bəs bir şey soruşum sizə. Müstəntiqlə, sizin işə baxan müstəntiqlə əlaqə saxlamısınız? Mən yox, mən 2 gündür gəlmişəm, deyə mən... Bəs evdəkilər necə? Evdəkilər deyəsən saxlayıblar, anam gələcək, anamla qardaşım saxlayıb, amma bir nəticə yoxdur orada da, heç bir nəticə yoxdur. Onlar nə deyirdir? Onlar da deyəm, deyirlər baxırıq, baxacaq, valla baxasıyıq, nə bilim, belə yola verirlər də. Təzən başlayır.